Prezident İlham Əliyevin tapşırığına əsasən Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonları ərazisində icra olunan mühüm yol infrastrukturu layihələrindən biri 76,3 kilometr uzunluğa malik Kəlbəcər-Laçın avtomobil yoludur. Yol 2-4 hərəkət zolaqlı olmaqla inşa edilir. Hazırda layihənin müəyyən hissələrində qazma dolğu işləri icra olunur. Yeni torpaq yatağı inşa edilir. Suların ötürülməsini təmin etmək məqsədi ilə boruların, həmçinin su kanallarının tikintisi, drenaj işləri və daş divarının inşası aparılır. Kəlbəcər-Laçın avtomobil yolu layihəsi üzrə 11 tunelin tikintisi nəzərdə tutulur. Şərt olarak adlandırılan T5 ve T6'da qazma işleri aparılır. T7 tunelin giriş-çıxış portalında işlere başlanılıb. Layihənin 2025-ci ilə dək yekunlaşdırılması nəzərdə tutulur.